Salam, hər vaxtınız xeyir dəyərli izləyicilər. Bugünkü mövzumuz nisbət tənasüb faizdir. Dərslərimizin davamlı olması üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi və paylaşmağı unutmayın. Hər kəsə uğurlar. Öncəliklə başlayırıq faizlə. Faiz nədir? Faiz ədədin 100-dən 1 hissəsinə faiz 1% deyilir. Yəni, A ədədinin 100-dən 1 hissəsi A faizdir. A faizin onluq kəsi şəklində yazarsa, A faiz bərabər olacaqdır 0,1 A-yə. Faizə aid əsas 3 məsələ var. Bunlar hansılardır? Ədədin faizinin tapılması, faizinə görə ədədin tapılması, 2 ədədin faiz nisbəti. Ədədin faizinin tapılması qaydası belədir. Əgər A ədədinin P faizini tapmaq istəyiriksə, A ədədini P faizə vuracaq, 100-ə böləcəyik. Buna deyilir, A ədədinin P faizinin tapılması yaxud ədədin faizinin tapılması qaydası. A ədədinin P faizinin tapılması qaydasını tənasüb yolu ilə də həll etmək olar. Yəni, A ədədimiz 100% olacaq, hər hansı bir X ədədimiz isə P faiz olacaqdır. Biz buradan X-i taparıqsa əgər, o zaman tənasübün əsas qaydasına görə kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Yəni, A vurulsun P faiz bərabər olacaq, X vurulsun 100%. Buradan isə X bərabərdir, A vurulsun P faiz bölünsün 100% olacaq. Buna deyirik, A ədədinin P faizinin tapılması qaydası. Bu, birinci qaydamızdır. Birinci məsələn həllidir. İkinci qaydamız isə faizinə görə ədədin tapılması qaydasıdır. Faizinə görə ədədin tapılması qaydası ədədin faizinin tapılması düsturundan alınır. Faizinə görə ədədin tapılmaq üçün verilmiş faizi verildikdə P faizi A olan ədədi tapmaq üçün A ədədini 100% vur, 100-ə vuracağıq, böləcəyik faizi göstərən ədədə, P-yə böləcəyik. Buna isə deyirik, faizinə görə ədədin tapılması qaydası. Faizinə görə ədədin tapılması qaydasının tənasüb yolu ilə həlli. A ədədi P faizdirsə, X ədədi 100% olacaq. Buradan yenə tənasüb əsas qaydasına görə A vurulsun 100% bərabər olacaq, X vurulsun P faizə. Və buradan X-i tapırıq. X bərabər olacaq. A vurulsun 100%. Bölünsün P faiz olacaq. Bu da faizinə görə ədədin tapılması qaydası adlanır. Növbəti üçüncü qaydamız isə 2 ədədin faiz nisbəti olacaqdır. A ədədi B ədədinin neçə faiz olduğunu müəyyən etmək üçün A ədədini B ədədinə böləcəyik. Vuracaq 100%. Buna deyirik A ədədinin B faizi. İki ədədin faiz nisbətini müəyyən etmək üçün tənasüb yolu. Əgər A ədədi X faiz olarsa, B ədədimiz 100%-dir. Buradan yenə tənasübün əsas xassəsinə görə kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Buradan isə X bərabər olacaqdır. A vurulsun 100%, bölünsün B faizə. Daha sonra mürəkkəb faiz artımı düsturu var. Mürəkkəb faiz artımı düsturu, mürəkkəb faizə aid mürəkkəb məsələlərin həlli zamanında istifadə olunan düsturdur. İldə P faiz gəlir verən kassaya A manat pul qoyularsa, N ildən sonra kassada A vurulsun, bir üstə gedək P bölünsün, 100 vurulsun, N manat pul olacaqdır. Buna biz deyəcək mürəkkəb faiz artımının düsturu. Bu düsturu təkrar bir dəfə hatırladaq. Əgər B faiz gəlir verən kassaya, yəni banka misal üçün, P faiz gəlir verən banka A manat pul qoyaraqsa əgər biz, N ildən sonra kassadan, N illərin sayıdır, N ildən sonra kassadan A vurulsun, bir üstə gedək, P bölünsün 100, üstü N manat pul olacaqdır. Buna deyirik biz mürəkkəb faiz artımı düsturu. Dediyimiz kimi bu mürəkkəb faiz artımı düsturu mürəkkəb faiz məsələlərinin həlli zamanı istifadə edilən düsturdur.
İndi isə kəmiyyətlərin faizlə dəyişməsinə aid bir neçə məsələyə baxaq. Kəmiyyətlərin faizlə dəyişməsinin iki üsulla həlli qaydası var. Birinci üsul kəmiyyətlərin faizlə dəyişməsi nədir? Bu, məsələn, məhsuldarlıq 20 sentnerdən artıb 30 sentner oldu. Məhsuldarlıq neçə faiz artdı? Məhsuldarlıq burada 20 sentner idi əvvəl. Daha sonra artdı 30 sentner oldu. 30-u böləcəyik 20-yə. Vuracaq 100-ə. Və tapacaq ki, 150 faiz oldu. Yəni, məhsuldarlıq, deməli bizim məhsuldarlığımız 150 faiz olmuşdur. Bu məsələnin ikinci üsulda da həlli var. Bu birinci üsul deyək buna. 30-dan biz çıxacaq 20-ni, böləcəyik 20-yə. Vuracaq 100-ə və tapacaq ki, 20-də 10 faiz, 10 vurulsun 100 faiz, bu da bərabərdir 50 faiz. Gəlirimiz 50 faiz olmuşdur. Həqiqətən də birinci məsələdə öncə gəlirimiz 100 faiz idi, 100 faiz idi, daha sonra 50 faiz artdı. Daha sonra 50 faiz artmışdı və olmuşdu 150 faiz. Burada isə bu formada tapdıq ki, gəlirimiz 50 faiz artıbdır. Davam edək dəyərli izləyicilər, mövzumuz nisbətdir. Nisbət nədir? Bir ədədin başqa bir ədədə bölünməsindən alınan qismətə nisbət deyilir. A ədədinin B ədədinə nisbəti A bölünsün. B şəklində göstərilir. Eyni zamanda A-nın B-dən neçə dəfə böyük olduğunu göstərir bu və yaxud kiçik olduğunu göstərir. Eyni zamanda A ədədinin B ədədinin hansı hissəsi olduğunu göstərir. Nisbəti yazmaq üçün ümumi halda A1-in B1-ə nisbəti bərabərdir A2-nin B2-yə nisbətinə bərabərdir və s. AN-in BN-ə nisbəti şəklində göstərilir və AN-in BN-ə nisbəti bərabərdir A1 üstə gedək A2 üstə gedək AN bölünsün B1 üstə gedək B2 üstə gedək nöqtələr BN şəklində yazılır. Tənasüb. İki nisbətin bərabərliyinə tənasüb deyilir. A bölünsün B bərabərdir. C bölünsün D şəklində göstərilir. Tənasübün kənar hədləri olur, orta hədləri olur. Tənasübün aşağıdakı xassələri vardır. Tənasübün birinci xassəsi, tənasübün kənar hədlərinin hasili orta hədlərinin hasilinə bərabərdir. A vurulsun D hasili bərabərdir. B vurulsun C-yə. Bu, tənasübün əsas xassəsidir. A bölünsün B bərabərdir, C bölünsün D olarsa. Buradan biz kənar hədlərlə orta hədlərin yerlərini dəyişdirə bilərik. Yəni, buradan A ilə D-nin yerini dəyişdirə bilərik. D bölünsün B bərabərdir, C bölünsün A yaza bilərik. Yaxud B ilə C-nin yerini dəyişdirə bilərik. B ilə C-nin yerini dəyişdirdikdə A bölünsün C bərabər olacaqdır. B bölünsün D-yə. D bölünsün C, B bölünsün A formasında tənasübü yaza bilərik. Bunları deyik tənasübün xassələri. Bütün bu tənasüblərdə A vurulsun D bərabərdir. B vurulsun C xassəsi həmişə doğrudur. Yəni, A bölünsün B bərabərdir C bölünsün D deyilirsə, burada A bölünsün B-yə biz 1 əlavə edib çıxarıqsa bərabər olacaqdır C bölünsün D bölünsünüz 1 olacaq. A bölünsünüz B bölünsün B olacaq, bərabərdir
C plus minus D bölünsün D olacaq. Və eyni zamanda buradan yaza bilərik ki, A üstə gedək B bölünsün C üstə gedək D bərabər olacaqdır B bölünsün D-yə və yaxud da A çıxılsın B bölünsün C bölünsün D bərabər olacaqdır B bölünsün D-yə. Ümumi halda isə deyə bilərik ki, A bölünsün B bərabərdir C bölünsün D olarsa, biz buradan N-i və P-ni, Q-ni əlavə edəriksə, o zaman yazacaq ki, M, A üstə gələk N, B bölünsün P, A üstə gələk Q, B-yə bərabərdir M, C, M, C üstə gələk N, D-yə. Bu isə nisbəti P, C üstə gələk Q, D olar. Mütənasib bölmə. Əgər ədədin nisbəti əvvəlcədən verilən 2 və ya daha çox bərabər olmayan hissələrə bölünməsinə biz deyirik mütənasib bölünmə. Məsələn, 60 ədədinin 2-nin 3-ə nisbətində bölünməsinə biz deyirik 60-ın mütənasib hissələrə bölünməsi. Və bunu həll edən zaman deyəcəyik ki, 2x üstə gələk 3x bərabərdir 60-a. 5x bərabərdir 60-a, x bərabər olacaq 60 bölünsün 5-ə, yəni x bərabər olacaqdır, olacaq 12-yə. Və x-in 12 qiymətini tapdıq, indi isə 60-ın bölündüyü mütənasib hissələr, deməli 2x bərabər olacaq 2 vurulsun 12-yə, yəni 24-ə, 3x bərabər olacaq 3 vurulsun 12-yə, bərabərdir 36-yə. Deməli, 60 ədədi 24-ə və 36 ilə mütənasib olan hissələrə bölünmüşdür. 2-nin 3-ə nisbətində bölünməsi 24 və 36-yə bərabər olacaqdır. 2 aslı dəyişənin bütün mümkün qiymətlərin nisbət sabit qalırsa, onlar düz mütənasib asılılıqlar deyilir. Y bərabərdir K, X düz mütənasib asılılığın düsturudur. Burada K mütənasiblik əmsalıdır. Hasili sərbəst olan X, Y dəyişənlərinə tərs mütənasib kəmiyyətlər deyilir. Yəni, Y bərabərdir K bölünsün X şəklində göstərilir. Burada K sabitdir. X və Y isə tərs mütənasib kəmiyyətlərdir. Tənasib qurmaqla məsələ həllində asılılığın düz və ya tərs olmasına baxılır. Əgər məsələdə verilən kəmiyyətlər düz mütənasib asılıdırsa, o zaman deyəcəyik ki, A bölünsün C bərabərdir B bölünsün deyilirsə, bu zaman asılılığımız çarpaz olaraq oxlar işi göstəriləcəkdir. Yəni, buradan deyəcəyik ki, A vurulsun D hasili bərabərdir C vurulsun B hasili olan. Tərs mütənasib asılılıqdırsa, B bölünsün D nisbəti verilibdirsə, bu zaman asılılığımız bu formada təqdim olunacaqdır. Yəni, AB hasili, A vurulsun B hasili bərabərdir C vurulsun D olacaqdır. Bu isə tərs mütənasib. Tərs mütənasib asılılıq adlanır. Bugünkü dərsimiz növbəti videomuz faiz nisbət tənasib mövzusuna aid testlərin həlli olacaqdır. Diqqətinizə görə çox sağ olun. Dəyərli izləyicilər, bizə dəstək olmaq üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi və paylaşmağı unutmayın. Diqqətinizə görə çox sağ olun.